Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov növbəti ilin büdcəsi ilə bağlı açıqlama verib və nazir bildirib ki, ölkədə baş verən istənilən iqtisadi proseslərdən asılı olmayaraq sosial xərcləmələrdən qənaət gözlənilmir. Maliyyə Nazirliyi ilə növbəti il üçün Əmək Nazirliyinin xətti ilə edilən xərclərin maliyyələşdirilməsi üzrə məsələlərə baxarkən hər hansı bir problemlə rastlaşmadıq və hər hansı bir qənaətdən də söhbət getmədi. Yəni təqaüddə, pensiyada, kompensasiyada, sosial yardımlarda, bu tip ödəmələrdə, prezident təqaüdlərində və s. hər hansı bir qənaətdən söhbət gedilməz. Mövcud qanunvericiliklə nə müəyyənləşdirilibsə, ona kimin hüququ varsa, onlar tam məbləğdə bunları alacaqlar.